3 halla başlayır Rus taekvondoçu finala. Dmitri Pastukhov rəqibi isə Şahin Şəsi Desoridir. 39 kilogram çəki dərəcəsində qeyd alınır bu görüş və Pastukhov dəqiq ayaq zərbəsi ilə başladı final qarşılaşmasına. Sıfır daha bir zərbə Pastukhovdan. Çox yaxşı başlanğıcı dəqiqə etəndə final görüşü üçün. Növbəti zərbə bu dəfə dəqiq olmur. Pastukhov qırmızı jiletdədir. Rəqib İranlı taekvondoçu isə göy geyimdədir. Fasiləyə 6-0 hesablı üstünlüklə yollandı Dmitri Pastukhov. Bu çəki dərəcəsində həm yerimiz Akşin Abdulovdan mübarizə aparırdı. İlk hissədən görüntülər, bu birinci zərbə, ayaqla başa indirilən. İkinci hissə başladı. Hörmətli tamaşaçılar, 6-0 Dmitri Pastukhovun üstünlüyü var. Bir. Hər 3 dəqiq zərbə Pastukhov tərəfindən ayaqla indirilib. Şahsi Desorinin isə bir zərbəsi olub, o da bir xallı. Diqqət çəkir. 9-1. İkinci hissənin sonuna saniyələr qalır. Dmitri Pastukhov 7 xal fərqi ilə öndədir. 9-2. Beləliklə sonuncu fasilə bu final görüşündə. Sonuncu hissə başladı. 9-2. Pastukhov öndə. Pastukhov
12-2. 4 zərbə. Belə bir şey olmamışdı bugün ərzində. 4 zərbə, hər 4-ü də ayaqla başa. 12-2. Hətta final görüşündə vaxtından əvvəl qələbə də qeyd alına bilər. Düzdür, 1 dəqiqə qalıb onsuz da sona, amma istənilən halda bu cür üstünlük final qarşılaşmasında vurğulanması amillərdəndir. Açıq-açıqlar üstün olan, güclü olan tərəfdir Dmitri Pastuxov bu finalda. Beləliklə, bu finalın qalibi Dmitri Pastuxov. 39 kilogram çəki dərəcəsində oğlanların yarışında Rusiyalı idmançı qalib gəldi. Təbrik edirik. 3 final dueli arxada qaldı.